Salam, hörmətli izləyicilər, xoş gördük hər birinizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün bu mövzuya toxunacağam. Bir çox abunətim bu haqda yazır ki, misal üçün qazımızda, hündüşqamızda, hətta cücələrimizdə ayaqları, belə deyək də, əyilmə var, nə bilim, ayaqları əyilir, ondan sonra invalidlikdə, raxitlik belə deyək var. Bunda nə edək, hansı dərmanları verək? Bu haqda danışıb məlumat vermək istərdim. Deməli, əziz izləyicilər, bu kitabdan baxdım, yəni oxudum müəyyən bir şeyləri. Yəni bu raxitlik, bax görürsünüz, burada da yazılıbdır raxitlik. İndi rus dilində bilənlər bilir. Raxitliyin deməli bu şeyində belə deyək, invalidliyin, ayaq tutulmanın, ayağın əyilməsi zat cücələrdə, yəni normal cücələr olur, ördək, qaz, nə bilim hündüşqa, toyuq. Ancaq bir də görürük ki, misal üçün, yəni yemli zadı yaxşı verir, ancaq bir də görürük ki, bəzilərinin qıçaları tutulur, bəzilərinin qıçaları əyilib və yaxud boyunları belə deyək əyilibdir, yəni çoxlarınızın başına gəlibdir. Bunda nədən olur? Deməli, əziz izləyicilər, bu vitamin D vitamini çatışmamayanda cücələrdə, ördək balalarında, qazda, hündüşqada belə şeylərlə üzləşirsiniz də, yəni belə şeylər olur. O qıçalarının tutulmağı. Yəni yay aylarında ümumiyyətlə belə şeylərə az rast gəlmək olar. Yəni böyük toyuqlardan söhbət gedir, böyük toyuq, hündüşqa, qaz, ördək. Çünki bunlar gündən o vitamini alırlar, ot yeyirlər, o vitamini alırlar. Ancaq qışa dönəndə belə deyək də, artıq şey olurlar da, o gün işığı olmur ki, o vitamini alsınlar. Çox yerlərdə ot olmur, yəni ot yesinlər və toyuqlar belə deyək də, ümumiyyətlə toyuq yox, ev quşları bu vitamindən məhrum olurlar. Ona görə onların sularına, yemlərinə D vitamini, yəni bunu yadda saxlayın, invalidliyin qarşısını alan D vitamini verməlisiniz. Ümumiyyətlə, qış aylarında mən həmişə demişəm, mənim köhnə videolarımda da var, baxanlar bilir, belə deyək də, həmişə demişəm, qış aylarında vitaminli yemlər verin. Yəni, bax, indi çoxları kənd həyatında da olur, yəni kət yerində olurlar, həyətlərinə belə deyim, tərəvəzlər əkirlər, çuğundur, nə bilim, kök, zat, belə. Bax, bunları misal üçün sürkəşdən keçirdim, indi o balacalarını da satışa getməyənlərini, sürkəşdən keçirir, çuğundurdu, kökdür, biraz kələmdən doğrayıb və buğda, arpa, qarğadalı yarması ilə qatıb toyuqlara vermək lazımdır. Tək toyuğa yox, ördəyə, qaza, hündüşkəyə zada da vermək lazımdır ki, vitamin əldə etsinlər. Çünki ot yoxdur, belə deyək də, ot olmadığından da onlar vitamin ala bilmirlər. Həmçinin gün işığı olmur deyə vitamin ala bilmirlər. Ona görə onlara o vitaminləri vermək lazımdır. Yox, o vitaminlər də yoxdursa, belə deyək də, əgər siz indi çoxları da rayon, şəhər yerində qalırlar, misal üçün 4 sot, 5 sot torpaqlar var, düzdür, indi orada toyuqsa saxlayırlar, 20-dən 30-dan özləri üçün. Onlara bu vitamindən, baytardan gedib, bu vitamini, D vitaminini alıb, yemlərinə, sularına, indi baytar öz deyəcək, onun yeminə də qatmaq var, olanı var, suya da qatmaq olanı var. Yəni, ondan alıb, belə deyərdim, sularına qatıb verirsiniz. Həmçinin rasionlarında kalsi olması üçün, yəni kalsi və fosfor olması üçün, yəni onlara elə yemlər verməlisiniz ki, yemlərində kalsi və fosfor olsun. Yəni, bax, indi mənim kanallarımda var, indi bir də qoyacağam. Balıq qulağı çox gözəl kalsidir. Yəni, balıq qulağı ümumiyyətlə bir çox dən satılan, buğda, zat belə satılan yerlərdə, yəni yem məhsulları olan yerlərdə satırlar. Elə də baha deyil məncə, yəni çoxları gedirlər, çoxları deyəndə, yəni bu işlə məşğul olanlar, bu buğda satanlar
onu gedirlər çay qıraqlarının, dənizin qırağından zaten yığıb, üyüdüb, belə deyərdim, satırlar və onu siz alıb, toyuqların qablarına tökə bilərsiniz, ördəyin, qazın, hündüşkanın. O balıq qulağını yesinlər. O kalsidir. Ondan sonra əziz izləyicilər, yumurtanın qabığı da yaxşı kalsidir. Belə deyək, toyuqlar, ördəklər, qazlar üçün, hündüşka üçün. Yəni yemlərinə yumurtanın qabığını əzib, qatıb vermək çox yaxşıdır. Bir də əziz izləyicilər, balaca cücələrdə şor vermək, yəni hündüşkadır, ondan sonra toyuq cücəsidir, ördək qaz yesə də onlara da kalsiya xeyirdir, şor, o yaxşı şorlar olur. Ondan kət yerlərində xüsusən olur da. Təbii ki, o şəhər yerində saxlayanlar da gedib ucuz, belə deyim, şeylərdən alıb, onlar nədir, şorlardan alıb verə bilər. Və bax, burada da gördüyünüz kimi yazılıbdır ki, D vitamini vermək lazımdır. Böyük toyuqlarda, hündüşkada, qazda, ördəkdə bu şeylərlə yəni üzləşməzsiniz, yəni invalidliklə. Xüsusən bax, burada görürsünüz 3-5 aylıq cücələrdə, yəni misal üçün siz saxlayırsınız cücələri, belə deyək də, şey olur da, onun adı nə idi? Şəkərli yem verirsiniz. Bunun tərkibində təbii ki, o vitaminlər hamısı var. Ancaq onları belə deyək, 2 ayından sonra, çox adam 2 ayına kimi yox, harca 1 ayından sonra heç başlayır buğda yarması, qarğıdağı yarması, belə şeylərlə verməyə. Düzdür, onları əgər otluğa buraxırsınızsa, elə də ehtiyac yoxdur. Ancaq yox, otluğa da buraxmırsınızsa, bu yəni həyətdə otzat yoxdursa, bunlara da buğda yarması verirsiniz. Onlarda o boyun əyilmə, ayaq tutulma, nə bilim, ayaqda invalidlik, əyilməsi zadı olacaqdır. Ona görə əgər onlarla üzləşdiniz, D vitamini, bax görürsünüz burada var. D vitamini alırsınız və onlara verirsiniz. Çünki D vitamini çox yaxşıdır. Ümumiyyətlə, belə deyim, bütün ev quşları üçün. Hətta D vitaminini siz, misal üçün, o ucuz balıqlar satırlar, 1 manata kilosu taxta balıqlar. Bax, qış aylarında həftədə bir dəfə çalışın, gündə verməyin onu, çünki yumurtladırsa, onun yumurtasına balıq iyi gələcək. Həftədə bir dəfə gedirsiniz, misal üçün, o kilosu 1 manatdır da, 1 kilosu, indi toyuğunuzun təbii ki, ördəyin, qazın, hündüşkanın sayına baxır. Yəni 1 kilonu 1 manat verib alırsınız, gətirirsiniz bir 10 litr suya tökürsünüz, qaynadırsınız, sonra onu yığırsınız, ətini yemlə qatıb toyuğa zada verirsiniz, suyunu da qabaqlarına tökürsünüz kiçik. Bu onlar üçün çox gözəl vitamindir. Yəni o invalidliyin zadın, qış aylarında o invalidliyin zadın qarşısına alır. Həmçinin vitamindir böyük toyuqlar üçün. Balaca cücələr üçün ümumiyyətlə mən demişəm ki, cücənin vaxtı yanvar, fevral, maksimum marta kimi alınan cücələr yaxşı olur. Bu yanvar, fevral, martda da biz ki, balıq olur. Alıb onlara da qaynadıb, belə deyim, ətini yemə qatıb verə bilərsiniz. Yəni balığın özü, suyunu da qabaqlarına töksüz, onu içirlər. O cücələr üçün çox yaxşı, belə deyərdim, vitamindir. Onu elə edirsiniz və cücələrinizdə heç bir, belə deyim, ayaq tutulma, invalidlik, boyun əyilmə zad olmayacaq. Əgər oldusa, bu vitamindən verin. Ümumiyyətlə, bu vitamini mən məsləhət görərdim ki, hətta belə otluğa zada buraxırsınızsa, gün işığı zad dəyirsə, profilaktik olaraq həftədə, ayda bir dəfə verin. Yəni, alın onu, misal üçün, 1 manatlıq, 2 manatlıq, bir dəfə sularına qatın, bir gün qoyacaqsa o sudan içsinlər. Yəni, bu 5 ayına kimi ayda bir dəfə ondan verin. İmkan varsa, məsəl üçün, 3 gün dalvada, ayda 3 dəfə verin, onun suyunu içsin, bir də 1 ay keçəndən sonra belə verə bilərsiniz. Yəni, D vitamini çatışmayanda cücələrdə, ördəklərdə, toyuqlarda, nə bilim, hündüşka balalarında, özündə, qazda zadda bu xəstəliklə üzləşdiniz. Yəni, toyuqların boyun əyilməsi, cücələrin daha doğrusu boyun əyilməsi, ayağın əyilməsi zad olur.
Ona görə bax bu D vitamini yadınızda saxlayın. Əgər bu şeylə üzləşdiniz, cücələrinizdə, ördək balarında, qazda, hündüşka ballarında ayaq əyilmə, boyun əyilmə, belə deyək, nə bilim, digər xəstəliklər oldusa, D vitamini alıb verirsiniz. Bu D vitamini çox yaxşı kömək edir. Yəni baytara gedib D vitamini alıb verirsiniz sularında və yaxud yemlərində. Ümumiyyətlə sularında versəz daha da yaxşıdır ki, tez şey olur. Hə, onda bu xəstəliklə üzləşməyəcək. Ümumiyyətcə üzləşməmişdən qabaq çalışın, verin profilaktik olaraq. Onda heç üzləşməyəcəksiniz. Bax belə əzizlərcə, bu gün də istədim bir balaca bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanallarımıza, Quşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin Kənd Heyvanları kanalına abunə olun. Videolarımıza da like qoyun, çünki biri-birindən gözəl videolar gəlir. İnşallah hələ bu tam kitablarım deyil. Burada mənim çox kitabım var, bir 10-15 dənə belə faydalı məlumatlı kitablarım var. İnşallah onlarla hər gün sizinlə paylaşacağam. Yəni bax burada keçən səfər göstərdim, bir də göstərim. Burada hər şey var. Yəni cücələri, toyuqların, ördəklərin hər bir şey necə nə qədər yem vermək lazımdır, gündə hansı yemlərdən yaxşı qarışıq edib vermək lazımdır. Yəni burada hər bir məlumatlar var. Bax qazlara necə baxmaq lazımdır, toyuqlara necə baxmaq lazımdır. Yəni hər şey var burada. Ondan sonra yəni digər ev quşları da var burada. Yəni bax burada cücələrə hansı səbəblərdən ölürlər, koksidioz xəstəliyi olur. Bu haqda tam məlumatlar verəcəyəm sizə. Yəni ətraflı məlumatlar. Mən ümumiyyətlə buradan oxuyuram çox şeyi və özüm də eləyirəm. Yəni heç bir problem olmur toyuqlarımda. Burada da incik ki, yəni hündüşkalar haqda məlumatlar var. Yəni hər bir şey haqda bu kitablarda bax görürsünüz, hündüşka, nə bilim, hətta bildirçin, yəni hər bir ev quşu haqqında burada məlumatlar var. Ondan sonra çesarka, yəni həştərxanlar. Onlar haqqında da məlumat. Yəni hər bir ev quşu haqqında burada məlumat var. İnşallah hətta belə göyərçinlər haqqında var. Düzdür, göyərçin mən saxlamamışam, ona görə elə anlaşım yoxdur. Bu məlumat var. İnşallah bəlkə də oxuyub orada eləyəcəyim. Bax, burada hətta göstərir ki, belə deyək, yaxşı toyuğun yumurtlamağını bilmək üçün, yəni hansı toyuq yaxşı yumurtayır. Burada bax görürsünüz, əllər qoyulur. Mən həmişə danışıram, 3 barmaq, burada 4 barmaq. Yəni burada sümükləri var. O haqda, yəni çox da gözəl məlumatlar var. Hətta bax, toyuqların mamızları nə boyda olanda bilinir ki, onlar neçə aylıqdır. Burada görürsünüz, balaca olanda 6 aylıq, belə olanda 1 illik, çox böyük olanda 2 illik və s. Yəni olur, sonra yumurtanın mayası bax, necə olmalıdır. Yəni hər bir məlumatlar burada var. Yəni bu haqda məlumat, hətta bax burada da görürsünüz, damda əgər varsa, qrızunu, yəni sollar azada deyirlər, onlara hansı dərmanlardan hazırlayıb vermək lazımdır, nə toyuğa ziyan dəysin, nə belə deyək də, toyuqsa qırılmasını özləri qırsın. Yəni bax burada da hamısında görürsünüz, bax burada da məlumatlar var, ördəklər haqda, lal ördəklər haqda. Bax görürsünüz, yəni məlumatlar var hündüşkalar haqda. Yenə yəni məlumat verəcəyəm bu kitablardan. Hələ digər kitablarım da var. İnşallah onlar haqda da edəcəyəm. Yəni məlumat verəcəyəm. Bizimlə qalın, kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyə unutmayın. Sağ olun əziz izləyicilər, salamat qalın.